son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Biz bizim için esas mesele olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ meselesinde lazımı beynəlxalq desteği alabildik. Redaktor Nöqtazın məlumatına göre bunu Prezident İlham Əliyev Ağdağ Məcidinin karşısında çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, biz informasiya müharibəsində qələbə kazandık. Biz Xocalı soyqırımı haqqında dünyaya dolğun məlumat verdik. Xocalı soyqırımı haqqında dünyada məlumat yox idi. Xocalıya Ədalət Kampaniyası ondan çox ölkə tərəfindən Xocalı soyqırımının soyqırımı kimi tanınması demək olar ki, münaqişə ilə bağlı həqiqəti əks etdirən mənzərini yaratdı və dünya ictimaiyyətinə çatdırdı. Biz Qoşulmama Hərəkatinə sədirlik edən ölkə BMT'dən sonra ikinci böyük təsisat olan Qoşulmama Hərəkatinə sədirlik etdiyimiz dövrdə də bu məsələni diqqət mərkəzində saxlamışıq. Bugün 120 ölkəni birləşdirən təşkilata Azərbaycan sədirlik edir. Keçən il zirvə görüşü keçirilmişdir. Bugün Azərbaycan xalqı bir daha görür ki, bunun nə qədər böyük önəmi var idi. Çünki 2-ci Qarabağ müharibəsi dövründə BMT'nin Təhlükəsizlik Şurası tərəfindən yeni qətnamənin qəbul edilməsi cəhdləri də baş vermişdir. O qətnamə qəbul edilsəydi, əlbəttə ki, bizi dayandıra bilməzdi. Ancaq lazım olmayan bir mənzərə yarada bilərdi. Məhz Qoşulmama Hərəkatına üzv ölkələr o qətnamənin qəbul olunmasına imkan vermədilər, bizi dəstəklədilər. Mən də onlara təşəkkürümü bildirdim və demişdim ki, onlar bizim arxamızda kişi kimi durdular. Baxmayaraq ki, böyük dövlətlər onlara böyük təzyiqlər göstərirdi. Qoşulmama Hərəkatının bir çox üzvləri Azərbaycanı həm müstəqil, həm güclü, həm də onları müdafiə etməyə hazır olan ölkə kimi tanıyır. Biz pandemiya dövründə 30-dan çox ölkəyə humanitar maliyyə yardımı göndərmişik. O cümlədən Ümumdünya Səhiyyə Təşkilatının xətti ilə Qoşulmama Hərəkatına xüsusi bir yardım göstərmişik. Görülmüş bütün bu işlər səmərəsini verdi. Biz bizim üçün əsas məsələ olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ məsələsində lazımi beynəlxalq dəstəyi ala bildik. Rusiya Qarabağda vəziyyətin normallaşdırılması üçün vasitəçilik səylərini davam etdirir. Axar Nöqtəz xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin deyib. Biz dostlarımız Azərbaycan və Ermənistanın minlərlə vətəndaşının ölümünə səbəb olan Qarabağdakı döyüş fəaliyyətlərini dayandırmaq üçün səy göstəririk. Bununla belə biz ATƏT-in Minsk qrupunda, xüsusilə də onun həmsədirləri Rusiya, ABŞ və Fransa arasında əldə olunan açar razılaşmalarını izləmişik. Əldə olunan əsas məsələ axarqanı dayandırmaq. Azərbaycan-Rusiya prezidentləri, Ermənistan baş nazirinin atəşkəsə gətirib çıxan üç tərəfli razılaşmanı qeyd almaq idi. Azərbaycan üçün qəbul olunan hər bir nəticə Türkiyə üçün də qəbul olunandır. Redaktor Nöqtazın məlumatına görə bunu Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib. Noyabrın 10-da Rusiya, Azərbaycan və Ermənistan liderlərinin imzaladığı bəyanatla atəşkəsin bərpa olunduğunu xatırladan nazir bu sənədi dəstəklədiyini deyib. Birincisi, Azərbaycanın haqlı olması və ərazi bütövlüyü bu razılaşma ilə bir daha təsdiqləndi. İkincisi, Azərbaycan təxminən 30 ildir ki, işğal altında olan torpaqları azad etməyə çalışırdı. Torpaqların bir hissəsi əks həmlə ilə azad edilib, qalanları isə danışıqlar nəticəsində qayıdır. Üçüncüsü, işğal altında qalmış torpaqlardan qaçqın düşmüş azərbaycanlı qardaşlarımızın evlərinə qayıdacaq. Dördüncüsü də Naxçıvanla və Azərbaycan arasında əlaqə yaradılacaq. Biz də Azərbaycanın tələbi ilə bu atəşkəsin icrasına nəzarət üçün meydanda olacağıq. Ermənilər Kəlbəcərin girişindəki löhfəni sökür. Axar Nöqtəz xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. Bildirilir ki, artıq xoş gəlmişsiniz yazılmış löhfə Ermənistandan Qarabağa gedən yolda qoyulmuşdur. Sökülən löhfənin yerində Azərbaycanla Ermənistanın dövlət sərhədi olacaq. Ərazidən yayılan foto ermənilərin Kəlbəcər rayonundan köçmə prosesinin final mərhələsinə çatdığını göstərir. Azərbaycan Respublikasında koronavirus infeksiyasından 3646 yeni yoluxma faktı qeyd alınıb. 1259 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan redaktor nöqtəsinə verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 34 nəfər vəfat edib. Dünən Azərbaycan ordusunun üç rəngli şanlı bayrağımızı qaldırdığı Ağdamın Gülablı kəndində məskunlaşmış ermənilər qalan əşyalarını çıxartmaq üçün hərbçilərimizdən kömək istəyiblər. Redaktor Nöqtəz bildirir ki, bununla bağlı görüntülər əldə olunub.
Görüntülərdən aydın olur ki, hərbçilərimiz onlara müvafiq qaydada yardım edirlər. Video görüntülər Azərbaycan hərbçilərinin döyüş meydanında göstərdiyi yüksək peşəkarlıq, yenilməzliklə yanaşı, insan faktoruna verdiyi yüksək dəyəri, mülki əhaliyə qarşı mərhəməti ortaya qoyur. Bu, həm də onu sübut edir ki, ordumuz düşmənə qarşı mübarizədə hərbi hədəflərdən başqa heç bir mülki infrastruktur nişan almayıb. Azərbaycan öz torpaqları uğrunda haqq mübarizəsi apararaq inamlı qələbə qazanıb. Sərtləşdirilmiş karantin rejiminin qaydalarına riayət edilməsi məqsədilə Qax rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində nəzarət profilaktik tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan redaktor nöqtəsi verilən məlumata görə, polis əməkdaşları tərəfindən ərzaq satışı ilə məşğul olan mağazalarda, apteklərdə, ticarət mərkəzlərinin qarşısında, eləcə də açıq ictimai məkanlarda qeydlər keçirilir. Karantin rejiminin tələbləri vətəndaşların diqqətinə çatdırılır və koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə bu qaydalara riayət etmələrinin vacibliyini vurğulayır. Karantin rejimi qaydalarını pozan, tibbi maskadan istifadə etməyən və yaxud tələb olunan normalara uyğun şəkildə taxmayan şəxslər qanunvericiliyə uyğun olaraq onlar inzibati məsuliyyətə cəlb olunurlar. Bununla yanaşı, həmçinin sentyabrın 27-sindən noyabrın 10-una qədər Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində dağılan və zərər çəkən evlər və digər obyektlərin siyahısı, hadisə nəticəsində rayona dəymiş ziyan müəyyən edilir. İşğaldan azad olunmuş ərazilərdə görüləcək işlərə gəlincə isə qurumdan bildirilir ki, hazırda həmin ərazilər Azərbaycan silahlı qüvvələrinin nəzarəti altında minalardan təmizlənir. Əməliyyatlar tam başa çatandan sonra həmin ərazilərdə quruculuq işləri başlana bilər. Bir neçə gün əvvəl Azərbaycan hərbçiləri Xocavənd rayonunun işğaldan azad edilmiş Azıq kəndindəki evlərdən birinə baxış zamanı üzərində azıq yazılmış və içərisində arxeoloji materialların olduğu qutular aşkar etmələri barədə Arxeologiya və Etnografiya İnstitutuna məlumatlar verib. Bununla əlaqədar olaraq İnstitut tərəfindən Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti və Azərbaycan Milli Elmlər Akademiyasının rəhbəri məlumatlandırılıb. Axar nöqtəsi xəbər verir ki, bunu Arxeologiya və Etnografiya İnstitutunun Elmi İşlər üzrə direktor müavini, tarix elmləri doktoru professor Nəcəf Müseyibli deyib. Onun sözlərinə görə, məlumat mühüm əhəmiyyət kəsb etdiyi üçün təcili olaraq Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin nümayəndəsi ilə birgə İnstitutun əməkdaşı tarix üzrə fəlsəfə doktoru Azad Zeynalov həmin rayona ezam olunub. Yerində baxış zamanı müəyyən olunub ki, bu qutularda işğal müddətində dünya əhəmiyyətli abidə, paleolit dövrünə aid ibtidai insan düşərgəsi olan Azıq mağarasında Ermənistan və digər ölkələr alimlərinin apardıqları qanunsuz arxeoloji qazıntılar nəticəsində aşkar edilmiş tapıntılar qablaşdırılmışdır. Bunların əksəriyyəti qədim fauna qalıqlarıdır. 90-a yaxın plastik qutulardakı bu tapıntılar dünən axşam Bakıya gətirilərək İnstitutun Arxeoloji Fondunda yerləşdirilib. Maraqlıdır ki, qutuların birində işğalçıların qanunsuz ekspediyasının bəzi çöl tədqiqat sənədləri aşkar olunub. Görünür, işğalçılar bu tapıntıları özləri ilə birlikdə Azərbaycan Respublikasından çıxarmağa imkan tapmayıblar, amma qanunsuz qazıntıların bütün tapıntılarının hamısının burada olub-olmadığı da məlum deyil.